Qəzzada qətliam törədənlər gec-tez cavab verəcəklər. Bunu Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan İstanbulda keçirilən D8 Xarici İşlər Nazirlərinin Şurasının iclasında deyib. Qəzzanın ümidə ehtiyacı var. Fələstin gec-tez BMT-nin tam hüquqlu üzvü olacaq. D8 ölkələri olaraq Fələstinin yanındayıq. Müstəqil Fələstin dövlətinin qurulmasından başqa seçim yoxdur. Qeyd edək ki, D8 ölkələrinə Türkiyə, İran, Bangladeş, Malaziya, Nigeriya, Pakistan, Misir və İndoneziya daxildir.